ülkede marionet partiler var. Ben bunu buradan deyirəm. O marionet partilerin mövcudluğu ve kalmasının səbəbi iktidardır. Onlardan istifadə edir. Məsələn, 2015-ci ildə mən seçkilərdə, mənim əleyhimə Sabirabad rayonunda mən o vaxt o seçkilərdə iştirak edirdim. Mövcudluğu bilinməyən 5-6 partiyanın adından etiraz bəyanatı qəbul etdilər. Güya mövcud olan, əslində isə real olmayan partiyanın adından. Bəs onun bağlanması niyə istəmirsiniz? Mənə qulaq asın. Siz niyə istəmirsiniz? Çünki məhz onlar bağlanmayacaq. Mən ona gəldim. Şey yoxdur. Bir mənə qulaq asın. Bayaqdan sən icazə ver. Çünki o bəli %100. Bu artıq mənim. Mənə qulaq asın. Mənə qulaq asın. Düzgün deyil. Mənə qulaq asın. Boy, olmadı özün bayatın məsələ çağırsa. Bizi narahat edən nədir? Allah eləsin bizim narahatlığımız əsassız çıxsın. Bizi narahat edən bu qanunla bağlı nədən ibarətdir ki? Məhz marionet partiyalar ki, necə yerlərdə icra hakimiyyətləri siyahı üzrə onların, məsələn, onlar nəyin ki 10 min? Onların bir narahatlığını eşitmirsiniz, adını eşitmədiniz, hansı partiya bu qanunla bağlı etirazını bildirir? Bilirsiniz kimlər bildirir? Xalq partiyası, icazə ver mənə qulaq as. Azərbaycan Xalq Cəbhəsi partiyası, Müsavat Partiyası ve diğerleri. Ki az çok tanınan ya liderleri ya özleri tanınan narahatlıklarını bildirip ifade edirlər, tənqid edirlər bu qanunu. Ama o adını bilmediğiniz partiyaların birinden bir ses çıxıb çıxmıyor ve çıxmayacak. Çünkü onlar narahat değil. Mənə qulaq. Mənə qulaq. Niye aleyhinəsiniz? Çünkü onlar bağlanmaqdan narahat değiller. Burada 10 min yok. 100 min de olsa onlar bilirlər ki onların spesifi dəyməyəcək yox. Onların spesifini hazırlayıb necə ki indi eləyirlər. Onların siyasın hazırlayıb, reyestrin hazırlayıb qeyd alacaqlar. Bizi narahat edirsiniz. Mənə qulaq as da belə olub olması görünəcək də. Bir də qaydarış gələrək olmayan proseslə bağlı proqnoz verirəm. Mən bir daha təkrarlayıram. Bax mən sizə məntiqi üzə məntiqlə cavab verirəm ki, narahatlıq ifadə edənlər kimlərdir? Azərbaycan Xalq Cəbhəsi partiyasının üzvləri, Müsavat partiyasının üzvləri, Xalq partiyasının üzvləri, Real partiyası ki, onların mən çox yaxşı bir təkliflərində ifadə etmişdim ki, narahatlıqlarını ifadə edirlər ki, bu əks istifadə olunan necə ki, media haqqında qanunda olduğu kimi. Demək, də adını bilmədiyiniz, mənim də adımı bilmədiyim partiyalarda bir dənə tənqid yoxdur. Sizcə niyə? Ona görə də mən bu öz fikrimi ifadə elədim burada. Elə olacaq mı, olmayacaq mı? Bu bilinəcək ki, prosesdə. Sizlə razıyam. İndi pessimist. Belə mi olacaq? Yəni, marionetlər qalacaq. Yəni, bu prosesdə onlara yox. Demək, digər başqa partiyalara, xüsusən də müxalifət olan partiyalara yönəlib. Seyniz xanım, mən bunu, Seyniz xanım, bizim tamaşaçılarımız dinləyir və onlar anlaşıqlı dildə, sadə bir dildə, hər kəs üçün sadə ola biləcək bir dildə ifadə edirəm ki, haqqında bəhs edilən, o narazı qalan partiyalar ki, yoxdur bu qanun əleyhinə. Onların 10 yoxu, 15 min, 20 min, 30 min, 40 min, 50 min üzv olsaydı, bilirsiniz necə danışacaqlar bu efirdən. Deyəcək, 10 yox, az yazmışsınız, 15 min yazın ora, 20 min yazın ora. Yani, o dillə danışacaqlar. Niyə? Yani, çünki sosial bazan var. Paytəm üzvlərinin sahibi bilirsən, nə qədər? 50 mindir. 10 min demirsən, 15 min yaz. Mən de, bu dillə danışacaqlar. Bəs nə deyirik biz? Ölkədə, mən bunu açıq ifadə edirəm. Ölkədə siyasi partiyalar üçün azad fəaliyyət mühiti olmadığına görə insanlar müxalifətdə olan partiyaların reyestrində adım, familiya yeri gəlmişin yazıblar ki, reyestrində telefon yoxdur. Bəlkə birinin telefonu yoxdur. Telefonun fin nömrə deyirlər bu kod, şəxsiyyətin və s. verməklə ehtiyat edirlər, qorxurlar Azərbaycanda siyasi partiyalara, xüsusən müxalifətdə olan siyasi partiyalara yazılmaqda. Bunu biz özümüz müşahidə edirik və görürük. Bu mühit aradan götürülməyənə qədər bu cür məhdudlaşdırıcı və ağırlaşdırıcı hallar siyasi partiyalar mənə qulaq as. Azadlıqla yox, məhdudlaşdırıcı onu görmən deyirəm. Azərbaycanda bir daha təkrar edirəm. Siyasi partiyalara, xüsusən müxalifətdə olan siyasi partiyalara açıq şəkildə üzv olmaq və onu bəyan eləmək və ola biləcək, məsəl üçün işləyir, deyir qardaşın işləyir, oğlun işləyir, ya özün işləyirsən, hətta şirkətlərdə, nəinki dövlət müəssisələrində və dövlət büdcəsində maaş məsələlərində. Ona görə də biz bunu açıqca deyirik və mən buradan hörmətli Azərbaycan Respublikasının prezidentinə müraciət edirəm. Son dövrdə və bunu mən bu məsələnin bu şəkildə qoyulması Azərbaycanda demokratikləşməyə doğru olan müəyyən anonslar ki, səsləndirilir bəziləri hipotetik şəkildə. Və o cümlədən sizin studiyada mən dəfələrlə demək bu məsələni səsləndirdim ki, iqtidar daxilində, iqtidarda yeganə bu məsələdə istinad olunması bir orqan var. O da Prezident İlham Əliyevdir. O qədər gerici, bax, bayaqdan mən qulaq asam, özü də universitet müəllimimizdir, professordur, ondan sonra alimdir və bu sahə üzrə mütəxəssisdir. Yalnız gerici, yalnız antidemokratik, məhdudlaşdırıcı və ağırlaşdırıcı halları elə cani dildən özü səmimi şəkildə müdafiə edirlər ki, yeganə burada yenə ümid qalır, bir daha təşkil edirəm, birinci şəxsin siyasi iradəsinə.